как бы, только что доложили, сомнений нет, это теракт, направленный на разрушение критически важной гражданской инфраструктуры Российской Федерации. Совершенно верно. И авторы, исполнители, заказчики спецслужбы Украины. Kırım körpüsünün dağıdılmasının müəllifləri, icraçıları və sifarişçiləri Ukrayna xüsusi xidmət orqanlarıdır. Bu, Rusiya Federasiyasının kritik infrastrukturunu məhv etməyə yönəlmiş terror aktıdır. Bu sözləri Rusiya İstintak Komitəsinin rəhbəri Aleksandr Bastrykin ilə görüşdə Vladimir Putin deyib. Öz növbəsində Aleksandr Bastrykin bildirib ki, bu işdə Ukrayna xüsusi xidmət orqanlarına Rusiyanın və xarici ölkələrin vətəndaşları da kömək edib. Bastrykin, müstəntiqlərin və Rusiya Federal Təhlükəsizlik Xidməti əməkdaşlarının Kırım körpüsündə terror aktı törətməkdə şübhəli bilinən şəxsləri müəyyən etdiyini də deyib. Спецслужбы Украины и граждан России и зарубежных государств, которые помогали им в подготовке этого теракта. Спасибо. Нами уже установлен маршрут движения грузовика, где подошел подрыв. Это Болгария, это Грузия, это Армения, Северная Осетия, Краснодарский край.